بسم الله الرحمن الرحيم. الصلاة والسلام على أشرف الأنبياء والمرسلين وعلى سيدنا أبي القاسم محمد وآله الطيبين الطاهرين. Salam, Allahın salavat və salamı üzərinizə olsun, hörmətli tamaşaçılarımız, hörmətli müslim media izləyiciləri. Bu günlər hamımızın bildiyimiz kimi Məhərrəm ayının, yəni Hicri təqvimi ilə Məhərrəm ayının ilk 10 günlüyünü yaşayırıq və hamımızın bütün İslam dünyasına, bütün müsəlmanlara, hər bir müsəlmana aydın olduğu kimi bu ilk 10 günlük İslam tarixində qara hərflərlə yazılmış bir günlərə təsadüf edir. Belə ki, bu günlərdə Məhərrəm ayının 10-cu günündə Həzrəti İslam Peyğəmbərinin ziyar parəsi olan və onun gözəl nəvəsi olan, onun sevimli nəvəsi olan və Həzrəti Əli əleyhissalam və Həzrəti Zəhra əleyhissalamın evladı olan İmam Hüseyn əleyhissalamın haqq uğrunda apardığı mübarizə nəticəsində özünün və evladlarının və əzizlərinin bu yolda şəhid olmasının il dönümü qeyd olunur. Biz də ümumiyyətlə, müslim media olaraq bütün müsəlmanların saxladığı əzadarlıqların Haqq Taala dərgahında qəbul olmasını diləyirik və öz növbəmizdə bizlər də çalışmışıq silsiləvari, yəni bu haqda, Məhərrəm ayı haqqında və İmam Hüseyn əleyhissalamın qiyamı və ümumiyyətlə bu haqda, yəni ki, saxlanılan əzadarlıqlar haqqında geniş formada müəyyən verilişlər hazırlamaqla, qismən də olsa Allah qarşısında və İmam Hüseyn əleyhissalamın qarşısında özümüzün insanlıq və müsəlmanlıq borcumuzu yerinə yetirmiş olar. Bu silsiləvari İmam Hüseyn əleyhissalamın və onun qiyamı haqqında hazırlanmış, müslim media efiri üçün hazırlanmış silsiləvari verilişlərin davamında bugünkü verilişimizin mövzusu da inşallah olacaq İmam Hüseyn əleyhissalamın zülmə qarşı və zalimə qarşı olan mübarizəsi haqqında olacaq. Ümumiyyətlə, Kərbəla hadisəsinə müxtəlif prizmalardan yanaşmaq olar. Yəni, buna əvvələ tarixi baxımdan bu məsələyə diqqət edəndə belə bir, yəni ki, səhnə ortaya çıxır, belə bir məsələ ortaya çıxır ki, bizlər görürük ki, miladi tarixi ilə 680-ci ildə, yəni bu məsələ, Kərbəla məsələsi, Kərbəla hadisəsi, yəni İmam Hüseyn əleyhissalamın qiyamı miladi tarixi ilə 680-ci ildə baş verdi ki, Hicri təqvimi ilə bunu hesablasaq, 61-ci Hicri ilinə təsadüf edir. Məhərrəm ayının 10-u, yəni Hicri tarixi ilə. Bir məsələ baş verir İslam dünyasında ki, bütövlükdə İslam dünyasını təlatümə gətirir. Bu, hansı hadisə idi ki, başı elə bir hadisə idi ki, baş verdi İslam dünyasını ümumilikdə təlatümə gətirdi və müsəlmanları yasa boğdu. Bu məsələ Peyğəmbər ailəsinə, yəni İslam Peyğəmbərinin ailəsinə qarşı olan, yəni ki, dövrün hakimi, zalim hakimi tərəfindən baş vermiş soyqırım idi. Yəni, İmam Hüseyn əleyhissalam, yəni məsələnin hələ, yəni ki, zahiri görkəmi bu idi ki, o dövrdə, yəni ki, Muaviyə ki, dövrün hakimi idi İmam Həsən əleyhissalamın dövründə, özündən sonra oğlu Yezidi xilafətə təyin etdi. Yəni, Muaviyənin ki, haqqı yox idi oğlu Yezidi xilafətə təyin eləsin, ancaq bu məsələni elədi. Yəni, İmam Həsən əleyhissalamla Muaviyənin arasında baş vermiş sülh razılaşmasının maddələrindən, bəndlərindən biri də buydu ki, Muaviyə özündən sonra, yəni ki, xilafətə heç kəsi təyin etməməli və xilafəti dövr etməlidir, yəni ki, buraxmalıdır Peyğəmbər ailəsinə. İndi istəyir İmam Həsən olsun, İmam Hüseyin olsun və yaxud da onun evladı olsun. Ancaq Muaviyə özünün, yəni ki, götürdüyü öhdəliyə və o razılaşmaya, İmam Həsən əleyhissalamla arasında olan razılaşmaya heç də əməl etmədi və onu ayaq altında ataraq, ayaq altında qoyaraq xilafəti oğlu Yezidə, yəni dövr etdi, buraxdı. Və Muaviyə hələ öz sağlığından,
Yəni ki, dünyasının dəyişməzdən əvvəl artıq bilirdi ki, dünyasının dəyişməsi yaxındır. Artıq özündə nasazlıq hiss etdiyi zamanda artıq başladı. Yəni ki, Yezidin xəlifəliyinin, yəni ki, təbliğat işləri ilə məşğul olmağa və Yezidə insanlardan biyət almağa başlamışdı. Ancaq Muaviyə bir neçə nəfəri o dövrdə, yəni ki, Yezidə tapşırmışdı ki, bunlarla işin olmasın. Onlardan biri də Peyğəmbər ailəsi idi. Ki, xüsusilə o dövrdə Peyğəmbər ailəsinin, yəni ki, rəhbərliyini öz öhdəsinə götürmüş Peyğəmbərin nəvəsi İmam Hüseyn əleyhissalam idi. Ki, Muaviyə deyib, öz oğlu Yezidə tapşırmışdı ki, Hüseyn əleyhissalamla Hüseynlə işin olmasın. Çünki Muaviyə İmam Hüseyn əleyhissalama və ümumiyyətlə onun simasında Peyğəmbər ailəsini çox dərindən və yaxşı tanıyırdı. Nə mənada yaxşı tanıyırdı? Bilirdi ki, bunlar nə də olsa zülmə baş əyməyəcəklər. Və Kərbəla vaqiyəsinin, Kərbəla hadisəsinin, Kərbəla soyqırımının törədilməsi, yəni baş verməsi Muaviyə, yəni uzaqdır, yəni ki, bunu Muaviyənin baxış açısından bu qaçılmaz bir məsələ kimi artıq təsəvvür olunurdu. Yəni Muaviyə bilirdi ki, Yezid ondan beyət istəsə, Hüseyn əleyhissalam Yezid kimi insana heç vaxt beyət eləməyəcək. Və nəticədə də sonda nə deyim, belə bir soyqırım baş verə bilər. Yəni Yezidin oğlu Yezidin, yəni Muaviyənin bu məsələni, yəni ki, Yezidə tapşırması heç də Peyğəmbər ailəsinə olan məhəbbətindən irəli gəlmirdi. Əksinə Muaviyənin bu məsələni Yezidə tapşırması Yezidin hakimiyyətinin legitimliyini qorumaq məqsədi güdürdü. Ancaq Yezid atası Muaviyənin sözünə qulaq asmadı. Hakimiyyətə gəlişinin ilk günlərindən İmam Hüseyn əleyhissalama, yəni ki, Mədinə valisinin vasitəsilə məktub göndərdi ki, bir neçə nəfərə məktub göndərdi, onlardan biri də Hüseyn ibn Əli idi ki, ya mənimlə beyəti qəbul etməlisən və yaxud da ki, bu məsələnin nədir bahasını canınla ödəməlisən və başınla ödəməlisən. Yəni, ya ölüm, ya da ki, nədir, mənə beyət. Yezidin şəxsi xüsusiyyətlərinə gəldikdə, inşallah bu haqda bir qədər məlumat verəcəyik, ancaq bu məsələnin, yəni ki, kökünü bir qədər gəlin əvvəldə axtaraq. Yəni, Yezid hakimiyyətə Yezidin gəlmə məsələsini bir qədər kökü var idi bu məsələnin. Yəni, kökü buydu ki, Peyğəmbər, Həzrət Peyğəmbər dünyadan, yəni ki, dünyasını dəyişən andan artıq müsəlmanlar içərisində bir təşviş yarandı. Bu təşviş nədən ibarət idi? Yəni, müsəlmanlar artıq narahat olmağa başladılar ki, İslam ümmətinə kim rəhbərliyə eləyəcək? Yəni, kim rəhbərliyə eləyəcək? Xülasə, bir yolla Əbu Bəkir, yəni ki, İslam ümmətinin rəhbərliyinə gətirildi. Və bundan sonra, Əbu Bəkir dünyasını dəyişəndən sonra, Ömər ibn Xəttabı iş başına gətirildi. Və Ömər ibn Xəttab özünün hakimiyyətinin, yəni ki, müəyyən illərində, öz hakimiyyəti illərində daha doğrusu Muaviyəni Şama vali təyin elədi. Yəni, Muaviyə ibn Əbu Süfyan, yəni ki, Muaviyə özü də Bəni Üməyyə tayfasından olan bir şəxs idi ki, Əbu Süfyanın oğlu idi. Əbu Süfyan da Həzrəti Peyğəmbərimizin Peyğəmbərliyə seçilən illərində və ondan sonraki dövrlərdə Həzrəti Peyğəmbərə və onun ailəsinə özünün böyük kin və düşmənçiliyi ilə tanınmış bir şəxs idi. Və belə götürəndə ümumiyyətlə bu məsələnin qaynağı, yəni ki, Həzrəti Peyğəmbərin ailəsindən, Haşimlərlə, Bəni Üməyyənin, yəni ki, bunların arasında olan o ixtilafların qaynağı əsasən Həzrəti Peyğəmbərin Peyğəmbərliyə seçildiyi illərdən başlayır. Yəni, təbii ki, bunun bir qədər yəni ki, dərindir bu məsələnin kökü, ancaq əsas yəni, dönəm o dövrdən başlayır ki, Həzrəti Peyğəmbər gəldi, Peyğəmbərlik elan elədi və ona ilk qarşı çıxan da yəni ki, Bəni Üməyyə, yəni ki, Əbu Süfyanın tayfası oldu, başda Əbu Süfyan olmaq şərti ilə. Bu Muaviyyə də həmin Əbu Süfyanın evladı idi, Əbu Süfyanın evində böyümüşdü. Və bunların ailəsi, yəni ailə olaraq bunun anası, bunun atası, yəni anası da çox məşhur bir qadındır ki, Həzrəti Allahın aslanı, Həzrəti Həmzənin, yəni ciyərini çıxardıb çeynəyən qadındır. Hind ciyərxan, yəni ki, ciyər yeyən Akilətül Əkbəd, yəni ki, ciyər yeyən ləqəbi ilə tanınmışdı bunun anası. Ki, o dövrdə Həmzənin də, yəni ki, qatili hesab olunurdu.
Belə bir ailədə tərbiyə görmüşdü Muaviyə. Sadəcə olaraq Muaviyə, Yezid, Əbu Süfyan, Hind bunların ümumilikdə ailəsi və bunların yəni ki, simasında Bəni Üməyyə Məkkənin fəthindən sonra, yəni Məkkə fəth olunan günü bunlar artıq məcbur qaldılar. İslam ordusunun qarşısında özlərini aciz gördülər və məcburiyyət qarşısında İslamı qəbul elədilər. Belə bir ailədə də Muaviyə böyümüşdü və Muaviyəni də Ömər ibn Xəttab gətirdi, Şama vali təyin elədi. Bu Muaviyə ki, onun dayıları, onun küfr əhli olan qohum əqrəbası İmam Əli əleyhissalamın qılıncı ilə və Həzrəti Peyğəmbərin göstərişi ilə yəni qətlə yetirilmişdilər. Bədr müharibəsində, Uhud müharibəsində və başqa müharibələrdə. Bu Muaviyə təbiidir ki, Peyğəmbər ailəsindən və Haşimlərdən olan bir dənə rəhbərə heç vaxt nədir tabi olmayacaqdır. Osman İbni Əffanın, 3-cü xəlifə Osman İbni Əffanın hakimiyyəti dönəmində Muaviyə Şamda özünün hakimiyyətini, özünün valiliyini, özünün xilafətini daha da möhkəmləndirdi. Yəni, xəlifə, baxmayaraq ki, Osman İbni Əffan idi, ondan əvvəl Ömər İbni Xəttab idi, ancaq Muaviyə öz-özlüyündə, Şam vilayətində öz üçün bir xilafət qurmuşdu. Yəni, təbii ki, vali olaraq öz vali statusundan çox-çox yəni ki, irəlidə işlər görürdü. Öz üçün bir hakimiyyət təşkil eləmişdi. Əli əleyhissalam təbii Osmandan sonra Əli əleyhissalam hakimiyyətə gəldikdə Muaviyə müxtəlif bəhanələrlə. Osmanın qatillərinin Əli əleyhissalam yanında olması, Osmanın qatillərindən güya qisas alınması, güya Osmanın müxtəlif bəhanələrlə Əli əleyhissalama beyət eləmədi. Və burada bunların, yəni Haşimilərlə, Bəni Haşimlə, Bəni Üməyyənin arasında olan ixtilaf daha da dərinləşdi və daha da genişləndi. Daha da genişləndi ki, bunun kulminasiya nöqtəsi də İmam Hüseyn əleyhissalamın dövründə baş vermiş soyqırım oldu. İmam Həsən əleyhissalamın dövründə bir yolla İmam Həsən əleyhissalamla Muaviyə ortaq məxrəcə gəldilər. Təbii ki, İmam Həsən əleyhissalam o dövrdə məsləhət bildi, yəni Muaviyə ilə ortaq məxrəcə gəlməyi. Çünki İmam Həsən əleyhissalamın o dövrdə ordusu çox zəif idi, çox dərindən məsələyə varmaq istəmirəm, çünki verilişimizin mövzusu İmam Hüseyn əleyhissalam haqqında olacaq. İmam Həsən əleyhissalam xülasə bir yolla Muaviyə ilə müəyyən yəni maddələr və müəyyən şərtlər əsasında ortaq məxrəcə gəldilər. Və o şərtlərdən biri də əvvəldə qeyd etdiyimiz kimi bu idi ki, Muaviyə özü dünyasını dəyişdikdən sonra hakimiyyəti, xilafəti heç kəsə vermək hüququ haqqı yoxdur. Muaviyə birbaşa hakimiyyəti verməlidir Peyğəmbər ailəsinə. İstər İmam Həsən əleyhissalam həyatda olsa, hakimiyyət devr ediləcəkdir İmam Həsən əleyhissalama. İmam Həsən əleyhissalam dünyasını dəyişmiş olsa, onun qardaşı Hüseyn əleyhissalama, o da olmasa onun oğluna. Təbii ki, Muaviyənin o dövrdə, yəni İmam Həsən əleyhissalamla sülh bağladığı dövrdə yaşı buna imkan verirdi ki, İmam Həsən əleyhissalam bu kompromisə geçsin. Yəni Muaviyə çox yaşlı bir şəxs idi İmam Həsən əleyhissalamla müqayisədə. Xülasə, gəldi dövr yetişdi. Artıq Muaviyə İmam Həsən əleyhissalamı bir yolla yəni şəhid etdirdi. Ancaq özünün əhd-i peymanına heç də sadiq qalmadı. Hakimiyyəti birbaşa oğlu Yezidə devr etdirdi. Və oğlu Yezid də ki, əvvəldə də qeyd etdiyimiz kimi, ilk iş başına gəldikdə atasının vəsiyyətini unudaraq, ki, atası demişdi ki, Peyğəmbər əhl-i beytdə toxunma, ilk beyət əmri göndərdiyi İmam Hüseyn əleyhissalam oldu. Ki, Hüseyn İbni Əli, ya mənə beyət etməlisən, ya da ki, bunun bahasını öz canınla və qanınla ödəməlisən. İmam Hüseyn əleyhissalamın özünün də çox gözəl bir kəlamı var ki, bu alçaq şəxs məni iki yol arasında qoyur. Biri budur ki, ona beyət edəm, biri də budur ki, nədir? Zillətə və zəlilliyə boyun əyəm. Və heyhatə minnə zillə. Bizdən zillət çox-çox uzaqdadır. Yəni, zəlillik və zillət Peyğəmbər ailəsindən çox-çox uzaqdadır. Çox uzaqdır. Yəni, İmam Hüseyn əleyhissalamın məşhur tarixi bir kəlamıdır bu. Gəlin, bir Yezidin şəxsiyyətinə bir diqqət edək ki, Yeziddə hansı xüsusiyyətlər var idi ki, İmam Hüseyn əleyhissalamı onunla beyət etməyi özünə zillət bilirdi. Məsələnin birinci hissəsi bu idi ki, Yezid hakimiyyəti qəsb etmişdi. Atası Muaviyədə qəsb etmişdi. Ancaq Muaviyənin
göstərir. Yəni ki, Muaviyyədən sonraki Muaviyyə öhdəlik götürmüşdü hakimiyyəti Peyğəmbər ailəsinə versin. Yezid ikinci dəfə hakimiyyəti qəsb etdi. İki qat qəsb etmişdi hakimiyyəti Yezid. Yəni, Yezidə beyət etmək birinci elə onun qəsbkar və işğalçısı olduğuna görə idi ki, Yezidə beyət etmək zillət hesab olunurdu. İkinci cəhətdən, məsələnin ikinci hissəsi Yezidin şəxsiyyətinə qayıdır. Yezid şəxsiyyət baxımından çox İslam, yəni ki, xəlifələrin arasında o dövrə qədər görünməmiş bir əxlaqi rəzilələrə, bir əxlaqsız bir simaya malik olan bir şəxs idi. Yəni, Yezid çox belə götürək, o dövrə qədər ərkə söyün böyümüş bir şəxs idi, atası xəlifə idi. Yəni, İslam xilafətində Muaviyyənin dövrü qədər, yəni əyyaşlıq, Muaviyyənin dövrü qədər, məsələn, geniş formada İslam beytülmalını çapıb talamaq hələ görsənməmiş bir məsələdir. Yəni, məşhur məsələdir Muaviyyənin süfrəsi. Yəni, Yezid də o dövrdə atasının, yəni ki, İslam xilafətini çapıb talamasından istifadə eləyərək ərşə söhüb böyümüş bir insan idi və bundan qaynaqlanan bunda bir növ əxlaqsızlıq var idi. Yəni, bunun əxlaqsızlıqlarından yəni, şəxsi şərab içmək məsələsi çox qeyd olunub Yezidin. Yəni ki, Yezid şərab içən bir şəxs idi ki, Peyğəmbərin, yəni ki, oturasan Peyğəmbərin minbərində ancaq şərab içəsən. Yezid Peyğəmbərin minbərində otururdu, məsələn, müxtəlif heyvanlar, məsələn, heyvanları saxlamaqla məşğul idi ki, onlar İslam fikri baxımından, yəni ki, düzgün deyil. O cümlədən it saxlayırdı. Hətta yeri gələndə bəzi vaxtlar məscidə də itlə gəlirdi. Meymun saxlayırdı, müxtəlif pis-pis əyyaş işlərini, əyyaşlıq işləri ilə məşğul idi Yezid. Və bunları da, yəni Yezidin şəxsiyyətini, Yezidin qəsbkar olması ilə üst-üstə gələndə İmam Hüseyn əleyhissalam kimi Peyğəmbər əhli beytinin və Peyğəmbər ailəsinin nümayəndəsinin, yəni bu ağır missiyasının öhdəsində götürmüş bir şəxsin Yezidə nəyə görə beyət etməyin zillət olduğunu vurgulaması tam olaraq yerinə düşür. Və başa düşüləndir də. Yəni, İmam Hüseyin əleyhissalamın Yezidə biət etməsi o dövrdə bu anlama gəlirdi ki, Yezidin etdiyi işlərin hamısını təsdiq etmək. Yəni, Yezidin törətdiyi o işlərin, o öz dövründə törətdiyi cinayətlərin hamısını təsdiq etmək anlamına gəlirdi. Ancaq İmam Hüseyin əleyhissalam buna getmədi. Və nəticə etibarilə o dövrdə də yəni Yezidin zülmü o həddə çatdı ki, Yezidin fəsadı, yəni ki, Yezidin əyyaşlığı, Yezidin həyasızlığı o həddə gəldi, yetişdi ki, artıq İslam coğrafiyasının dörd bir tərəfindən peyğəmbər insanlar peyğəmbər ailəsinə üz tutdular. Və peyğəmbər ailəsinin nümayəndəsi kimi İmam Hüseyn əleyhissalamı gördüklərinə görə başladılar müxtəlif şəhərlərdən, müxtəlif əyalətlərdən İmam Hüseyn əleyhissalama məktublar göndərməyə. Bu əyalətlərin içərisində Kufə daha çox gözə çarpırdı. Yəni, Kufədən gələn məktubların sayısını, İmam Hüseyin əleyhissalama Kufədən göndərilən məktubların sayısını tarixçilər təxminən 18 min civarında yəni, qeyd edirlər. Müxtəlif yəni ki, rəqəmlər var bu haqda. Yəni ki, ən azından yəni bunu deyə bilərik ki, Kufədən minlərlə məktub İmam Hüseyin əleyhissalama ünvanlandı ki, bizi bu zülmkarın zülmündən qurtar, ey Peyğəmbərin evladı, gəl Kufə səmtinə və bizlərə rəhbərlik elə və bunu bu zalimi, bu zülmkarı devrək və İslam hakimiyyətini, Peyğəmbərin yəni ki, qurduğu hökuməti yenidən Peyğəmbər ailəsinə qaytaraq və Peyğəmbərin dinini islah edək. Və İmam Hüseyin əleyhissalam bilirsiniz də Kufəlilərin dəvətini qəbul edəndə özünün çox məşhur bir kəlamı var ki, mən nə sərvət toplamaq, nə hakimiyyət üçün, nə mal dövlət, nə sərvət toplamaq üçün mən qiyam etmədim. Mən babam Peyğəmbərin dinini islah etmək, məzlumların yanında olmaq, əmr beməruf və nəhyəz münkərə yəni ki, əməl etmək üçün qiyam etdim. Yəni, o dövrdə artıq Yezidin törətdiyi cinayətlərin qarşısında susmaq, əmr beməruf və nəhyəz münkərin elə bil ki, əməl etməmək hesabına gəlirdi. Yəni, Peyğəmbərin dini o dərəcədə, yəni ki, artıq aradan getmişdi Yezidin dövründə ki, insanla təbii ki, bu bir Yezidin dövrünə aid olan məsələ deyil. Biz əvvəldə də vurguladım ki, bunun kökü var idi. Yəni, Osman İbni Əffanın dövründə bu məsələ artıq başladı. Muaviyyənin dövründə artıq bu məsələyə çox güclü rəvac verildi ki, Yezidin dövründə Yezid lənətullahın dövründə özünün bu fəsad və zülm kulminasiya nöqtəsinə yetişdi.
artıq bu kulminasiya nöqtəsinə yetişəndə də artıq peyğəmbər evladı kimi İmam Hüseyn əleyhissəlamı boyuna heç Yezid İmam Hüseyn əleyhissəlama beyət əmri göndərməsə belə, beyət əmri göndərib canı ilə təhdid eləməsə belə İmam Hüseyn əleyhissəlamın boyuna bir vacib, bir əməl gəlirdi ki, o da İslam ərkanından, İslamın əsaslarından və dayaqlarından biri olan yaxşılığa əmr edib və pisliklərdən çəkindirmək elə bir şey üsuluydu. Ki, İmam Hüseyn əleyhissəlam buna qəti formada əməl eləməli idi. Və bunun nəticəsində İmam Hüseyn əleyhissəlam özünün kiçik bir dəstəsi ilə, düzdə İmam Hüseyn əleyhissəlam böyük bir ordu toplamadı. Əvvəlcə getdi Məkkədə həcc ziyarəti idi, onu yerinə yetirdi və Məkkədə müsəlmanlara özünün son sözünü çatdırdı. Yezidin nə cür şərəfsiz və dinsiz, imansız bir insan olduğunu açıq-aşkar həcc mərasimində insanlara çatdırdı və son hüccəti tamam elədi müsəlmanlara və oradan üzü Kufə istiqamətinə hərəkətə başladı. Və İmam Hüseyn əleyhissəlam müşahidə edən orada özünün kiçik bir dəstəsi idi. Ailəsindən və qardaşının evladlarından və Haşim cavanlarından bir dəstə, Haşimin ümumiyyətlə ailələrindən olan kiçik bir dəstə ilə Kufə istiqamətinə hərəkət etdi. Və Kufə istiqamətinə hərəkət edəndə artıq bunun xəbəri Yezidə çatmışdı. Və Yezid də böyük bir ordu göndərdi. Daha doğrusu, bu ordu elə Kufəlilərin özündən təşkil olundu. Yəni, o Kufəlilər ki, İmam Hüseyn əleyhissəlama minlərlə məktub göndərmişdilər və onu özlərinə elə bir ki, bir dənə nicat verən kimi çağırırlar ki, bizi bu zalimin əlindən nicat ver. Həmin Kufəlilərin, yəni ki, İbn-i Ziyadı Kufəyə vali göndərdi və İbn-i Ziyad Kufədə Yezidin vuran qolu hesab olunurdu. İbn-i Ziyad həmin Kufəlilərin özündən bir ordu təşkil elədi və onları Şam ordusunun gəlişi ilə təhdid elədi ki, əgər siz Hüseynin gedib qarşısını kəsməsəniz, əgər Hüseynə dəstək versəniz, Şamdan çıxan Yezidin böyük bir ordusu ki, Şamdan hərəkətə başlayıb sizi məhv eləyəcəkdir. Və bundan qorxaq o dövrün qorxaq Kufə cəmaatı ki, içərilərində çox az sayda bəzi qeyrətli insanlar var idi ki, İmam Hüseyn əleyhissəlamın elçisi Müslüm İbni Əqlin ətrafında toplaşmışdılar. Onlar da İbni Ziyadın ordusu tərəfindən qətlə yetirildi və həmin Kufəlilərin özünə təşkil olunmuş təxminən 30 min, 20 min, 30 min, 40 min, tarixlər müxtəlif yazırlar bu ordunun, yəni ki, sayına. Hər halda minlərlə həmin, yəni ki, insan ki, Kufəlilərin özündə təşkil olunmuşdu, üst tutdu İmam Hüseyn əleyhissalamın, yəni ki, qarşısını kəsmək üçün. Və sonda bu iki ordu Kərbəla adlanan bir məntəqədə üz-üzə gəldilər. Böyük bir faciə yaşandı. Peyğəmbər ailəsinə və Peyğəmbər xanidanına və Peyğəmbərin nəvəsinə qarşı böyük bir haqsızlıq və zülm törəndi, soyqırım törəndi ki, İslam tarixində o günə kimi bunun misli heç də görünməmişdi. Və İmam Hüseyn əleyhissalam o 9 gün təxminən mühasirədə qaldı Yezidin ordusu tərəfindən və bu 9 gündə İmam Hüseyn əleyhissalamla Yezid ordusunun rəhbəri Ömər ibn Səd arasında müxtəlif danışıqlar getdi. Ancaq İmam Hüseyn əleyhissalam heç bir vəzihlə Yezidə baş əyməyi və Yezidə beyət etməyi qəbul etmədi. Və sonda İmam Hüseyn əleyhissəlam və onun ətrafında olan 72 nəfər təxmini tarixi, yəni hesablamaları 72 nəfər ta 100 nəfərə qədər olan dəstəsi İmam Hüseyn əleyhissəlamla birlikdə Haşimi cavanlar orada qətlə yetirildilər və İmam Hüseyn əleyhissəlam başında da 72 nəfər orada qətlə yetirildi. Əhl-ü əyalları, onların ailələri əsir olundu və başları nizələrə taxılaraq Yezidin sarayına göndərildi. Bu məsələnin, yəni ki, tarixi yönüdür. Ancaq bu məsələyə başqa bir təhlili formada da baxmaq olar. İmam Hüseyn əleyhissalamın Yezidə qarşı olan mübarizəsi sırf iki şəxsin arasında olan intriqadan, iki şəxsin arasında olan hakimiyyət mübarizəsindən bəzilərinin fikrincə iki şəxsin arasında olan hakimiyyət mübarizəsindən doğan bir məsələ deyildi. Bir qədər biz əgər dinin, yəni ki, İslam dinin və ümumiyyətlə bəşər tarixinə dərindən nəzər salanda görürük ki, bəşər tarixi ilk insan olan Adəm əleyhissalam yaranandan bu günə həmişə xeyir və şər mübarizədə olublar. İlk elə qan tökülən, ilk haqsızlığa mübarizə aparan elə
haqsızlıqla mübarizə aparan elə Həzrəti Adəmin oğlu nədir? Qabil oldu ki, haqsızlığın elə ilk zülmün qurbanı elə o oldu, Habil oldu daha doğrusu. Ki, öz qardaşı Qabil tərəfindən qətlə yetirildi. Yəni, bu dövrdən artıq başladı, nədir? Xeyir və şər, zülm və zalim və məzlumun arasında olan o mübarizə. Ki, İmam Hüseyin əleyhissalam o yolun yolcusu idi, onun davamçısı idi. Biz bütün peyğəmbərlərin tarixinə gəlin nəzər salaq. Nəzər salaq bütün peyğəmbərlərin tarixinə, o cümlədən Həzrəti İsa əleyhissalamın dövrünə gəlin nəzər salaq. Həzrəti İsa əleyhissalamın dövründə də İsa əleyhissalam özü də haqsızlıq və zülmə qarşı mübarizə aparırdı. Baxırsanız, ondan əvvəl Həzrəti Zəkəriyyə və Həzrəti Yəhyanın qətlə yetirilməsi məsələsinə gəlin diqqət salın, nəzər salın. Onların qətlə yetirilməsi də elə zülmə qarşı mübarizənin, yəni ki, zalim və məzlum prizmasından baxanda bu məsələn zülmə qarşı mübarizənin bir növüydü. Yəni ondan bütün peyğəmbərlərin, o cümlədən məsələn gəlin baxaq Həzrəti Musa əleyhissalamın dövründə. Məsələn, Firon ki, Həzrəti Musa əleyhissalamın dünyaya gəlməməsi üçün onun, yəni ki, artıq elə bələşdə məhv edilməsi üçün Firon nə cinayətlər işlətdi? Minlərlə körpə uşağı nədir? Elə beşikdə ikən, bələkdə ikən öldürdü. Kişilərini, bəni İsrailin kişilərini qətl elətdirirdi. Qadınlarını sağ saxlayırdı. Körpə uşaqları bələkdə, beşikdə, bələklərdə öldürdürürdü Firon. Bunun hamısı, yəni ki, biz peyğəmbərlərin tarixinə nəzər salanda görürük ki, bunun hamısı, yəni ki, tarix boyu, bəşər tarixi boyu baş vermiş məsələdir ki, İmam Hüseyn əleyhissalam da öz dövründə artıq bu missiyanı, müqəddəs missiyanı öz boynuna aldı. Yəni, peyğəmbər dövründə, bütün peyğəmbərlərin dövründə hər bir peyğəmbərin və onun davamçılarının üzərinə düşdüyü kimi bu missiya İmam Hüseyn əleyhissalamın dövründə də Həzrət peyğəmbərdən sonra İmam Əli əleyhissalam boynuna düşdü zülmlə mübarizə, ondan sonra İmam Həsən əleyhissalamın boynuna düşdü və İmam Hüseyn əleyhissalamın dövrünə yetişəndə də bu tarixi və müqəddəs bir missiya ki, zalıma və zülmə baş əyməmək və onunla mübarizə aparmaq məsələsi var idi, gəldi İmam Hüseyn əleyhissalamın boynuna düşdü ki, İmam Hüseyn əleyhissalamdır. Yəni, təbii ki, hər bir peyğəmbər, hər bir imam özünün dövrünə və öz şəraitinə və o dövrdə dinin məsləhətinə uyğun formada mübarizə aparıbdır zülmlə. İmam Hüseyn əleyhissalamda öz boynuna düşən bu müqəddəs bir imtihanı, yəni ki, öz dövrünün yəni ki, tələbatına cavab verən formada, öz dövrünün məsləhətinə uyğun formada çox başı uca və alnı açıq formada bu missiyanı yerinə yetirdi ki, sonda özünün əhli əyalını da bu yolda qurban verdi. İndi bilirsiniz, bəziləri bu məsələyə çox səthi yanaşırlar ki, yəni ki, 1400 il bundan əvvəl baş vermiş bir məsələdir. Bunu o qədər də şişirtmək lazım deyil. Tarixdə çox belə məsələlər baş verib. Gəlin buna biraz izahat gətirək ki, nəyə görə? Bax, əvvəldə qeyd etdik ki, İsa Peyğəmbəri çarmıxa çəkdilər öz aləmində, məsələn, yəhudilər, bəni İsrail. Niyə ona, məsələn, nəyə görə ona yas saxlamırıq? Musa Peyğəmbərin dövründə o qədər qətliyamlar oldu. Həzrəti Yahya, o Zəkəriyyə, məsələn, o cür qətlə yetirildilər. Ondan sonra Həzrəti Əli əleyhissalam, İmam Həsən əleyhissalam bunların hamısı şəhid olublar şəhadədə. Nəyə görə məhz İmam Hüseyn əleyhissalama bu qədər, məsələn, göz yaşı tökür. Nəyə görə 1400 ildir İmam Hüseyn əleyhissalamın qiyamı və İmam Hüseyn əleyhissalamın bu faciəsi yaşadılar? Cavab çox sadədir, yəni bu məsələnin cavabı çox sadədir. Birinci məsələ burasındadır ki, biz əvvəldə də dedik ki, Yezidin dövründə zülm özünün ən kulminasiya, ən yüksək nöqtəsinə gəlib çatmışdır. Yəni, İslam kamil din olaraq, ən kamil din, yəni ki, belə götürək, bütün dinlərin hamısını cəm eləsək, İslam dinində bu dinlər nədir? Toplaşıblar. İslam, yəni ki, dinlərin ən kamilidir. Və İmam Hüseyn əleyhissalamın dövründə də təxminən, yəni İmam Həzrəti Peyğəmbərin simasında və onun nəvələrinin simasında bəşəriyyət və insanlıq, insan düşüncəsi, insan qabiliyyəti nə qədər yüksək formada inkişaf edə bilərdisə, 14 məsumun simasında o dərəcədə yüksək formada inkişaf etdi. Yəni, İslamın kamil din olduğunu nəzərə alaraq, kamil insanın da, yəni kamil dinin, bunu da nəzərə alsaq ki, kamil dinin ən yüksək məqsədi kamil insan yetişdirməkdir. Yəni, ən kamil insan da Həzrəti Peyğəmbər və onun əhl-i beyti idi.
14 məsum idi daha doğrusu. 14 məsumun içərisində də biz İmam Hüseynə əleyhissalama nəzər salanda görürük ki, ən kamil insanlardan biri də 14 məsumun sırasında ən kamil insanlardan biri də İmam Hüseynə əleyhissalam idi. Və gəlin o dövrdə baş vermiş zülmlərə nəzər salaq. Deməli, İmam Hüseyn əleyhissalamın dövründə İmam Hüseyn əleyhissalam ki, Peyğəmbərdən sonra ən kamil insan idi və kamil nöqtəyə yetişmişdi, insanlıq zirvəsinə yetişdiyi kimi Yezidin simasında da zülm öz kulminasiya nöqtəsinə yetişmişdi. Yəni, Yezidin və İmam Hüseyn əleyhissalama qarşı və onun Peyğəmbər ailəsinə qarşı törədilən bu soyqırımın, bu faciənin simasında zülm öz kulminasiya və ən yüksək zirvəsinə yetişdi. Yəni, bundan da o tərəfə yəni, zülm ola bilməzdi ki, 6 aylıq körpə uşağı boğazından su istəyərkən, yəni atası qucağı əllərinin üstünə alıb gətirir ordunun qarşısına, deyir ki, ey zalim qövüm, əgər müşkülünüz mənimlədirsə, bə bu kiçik uşaqdan nə istəyirsiniz, buna nəyə görə su vermirsiniz? Atası su tələb etdiyi vaxtda 6 aylıq bir körpəyə uzaqdan, yəni daş qəlbli, zülümkar, zalim insanlar uzaqdan nişan alırlar və həmin körpəni boğazından nədir, oxla sancaraq qətli yetirirlər. Yəni insanlığın, yəni sözün bitdiyi yer elə buna deyirlər. Yəni insanlığın bitib tükəndiyi, yəni insanlıq bundan aşağı alçala bilməzdi. Yəni İmam Hüseyn əleyhissalamın simasında insanlıq nə qədər yüksək səviyyəsinə yetişə bilərdisə, Yezid və onun tərəfdarlarının da simasında insanlıq bundan alçaq alçala bilməzdi. Bundan aşağı da insanlıq zəlil ola bilməzdi ki, hər mələ götürür məsələn 6 aylıq uşağı oxla vurur. İmam Hüseyn əleyhissalamın əgər özünün şəhid olma, yəni ki, səhnəsinə bir qədər diqqət etsək, görür ki, İmam Hüseyn əleyhissalam meydanda Yezidin, yəni ki, bədənində çoxlu yara olmasına baxmayaraq Yezidin ordusundan izin istəyir iki rükət namaz qalsın və öz Allahı ilə nə deyir, razı niyaz eləsin. İlahi rizəm mi qədəri. Hər nə Allahın, yəni ki, onun üçün seçdiyi varsa, Allahın onun üçün razı olduğu varsa, ilahi, mən də nə deyir, sənin bütün nə deyir, mənim üçün seçdiyin hər bir yaşayışa, hər bir işə, hər bir başıma gələn müsibətə, mən sənin hər bir qədərinə razıyam deyir. Yəni, bu insanlığın ən yüksək, yəni ki, zirvəsidir. O tərəfdən də insanlığın ən aşağı və ən zəlil və rəzil yəni ki, yerin nöqtəsi odur ki, Yezid qalxır Peyğəmbərin, nədir, Həzrəti Peyğəmbərin, haqq dini gətirən bir Peyğəmbərin, nədir, minbərində durur, dini danır yəni ki. Yəni, Yezidin özündən də dəfələrlə, yəni ki, belə tarixçilər nəql edib ki, Yezid deyir ki, nə bir xəbər gəldi, nə də bir, nə bir vəhi gəldi, nə də bir xəbər gəldi. Yəni, Yezid hətta vəhiyi də danırdı, şərab da içirdi, hər bir pis işlərlə də məşğul idi. İndi ola bilsin ki, Yezidin bu cür pis işlər görməsi bəzi insanlar tərəfindən adi qəbul olunsun. Yəni, Yezidin hakimiyyəti kimi, Yezidin pis işlər görməsi də bəzi insanlar tərəfindən çox təbii də qəbul oluna bilər. Yəni, bu baxır insanın yəni ki, baxış acısına baxır, yəni ki, onun dünya görüşünə baxır. Ümumiyyətlə, hər bir insanın, yəni ki, hər hansı bir məsələyə baxışı onun dünya görüşündən qaynaqlanan bir məsələdir. Yəni, insanın daxili dünyası nə cürdürsə, hadisəyə və məsələyə baxışı da eyni ilə həmin cür olacaq. Mən sizə bir misal vurgulamaq istəyirəm ki, bizim dost ölkələrin, yəni müsəlman ölkələrin səfirliklərinin birində, yəni ki, qərb ölkələrində birində baş verib bu məsələ, yəni ki, təxminən səhv eləmirəmsə, Almaniyada bu məsələ baş verib. Müsəlman ölkələrindən birinin səfirliyində orada İmam Hüseyn əleyhissalama əzadarlıq mərasimi təşkil olunubmuş və kənardan bunu bir Alman və yaxud da bir hansısa bir qərb ölkələrinin bir vətəndaşı bu məsələni ümumiyyətlə xəbərsiz bir insan bu məsələni kənardan seyr eləyir. Və bu yəni vasitədən bizə nəql olunub bu məsələ, yaxınlaşır və sual eləyir ki, nəyə görə özünüzü döyürsünüz, nəyə görə sinə vurursunuz, nəyə görə ağlayırsınız və bunlardan həmin dostlardan biri cavab verir ki, bizim imamımızı öldürüblər, yəni şəhid eləyiblər. O, yəni ki, Alman sual verir ki, sizin imamınızı harada yəni ki, şəhid eləyiblər? Cavab verirlər ki, İraqda.
Başlayır ki, bəli, Allah Amerikanı kahretsin, yəni Amerika İraqa getdi və sizin orada imamınızı da görürsünüz, şəhid elədi. Və bu şəxs deyir ki, mən cavabında dedim ki, xeyr, Amerika şəhid eləməyib, yəni çoxdandan şəhid olmuş bir şəxsdir bu. 1400 il bundan əvvəl baş verib bu məsələ. Mən bir qədər istədim ki, deyir, bunu izah eləyəm həmin şəxsə. Deyir, bir qədər izah eləyəndə, 1400 il zat deyəndə, yəni ki, o qalıqda belə bir qərbli belə bir iddia irəli sürüb, belə bir söz dedi daha doğrusu hakim. Bəli, onda siz indi eşidibsiniz bunu. 1400 ildir bu məsələ baş verib, deməli onda siz belə çıxır ki, siz indi eşidibsiniz. Ona görə özünüzü belə döyüb ağlayırsınız. Deyəndə bu həmin şəxs deyir ki, dedim ki, xeyr, biz indi eşitməmişik ümumiyyətlə. Biz çoxdan eşitmişik, elə 1400 ildir də belə qəm saxlayırıq, 1400 ildir də əzadarlıq eləyirik. Deyir, bir qədər izah elədim və sual verdi ki, dedim, deyir, məsələn, bu tərəf deyir ki, yəni müsəlman olan şəxs deyir ki, mən ona izah elədim ki, deyir, o sual verdi ki, nəyə görə bu məsələ baş verib? Deyir, dedim ki, məsələn, o dövrdə Yezid adında bir şəxs olub, xəlifə olub, bizim də imamımız İmam Hüseyn əleyhissalam olub, onun hakimiyyətini qəbul eləməyib, bizim Peyğəmbərimizin nəvəsi olub, ona qarşı qiyam eləyib. Deyir, bu şəxs bütün qulaq astı mənim dediklərimə və sonda mənə belə bir sual verdi ki, bu Yezid, Yezid ki deyirsiniz, bu Yezid pis deyirsiniz, pis adam olub da Yezid. Bu hansı pislikləri eləyib ki, sizin imamınız bunu qəbul eləməyib. Yəni, hansı pis əməllərin sahibi olub istəyirəm, bilən bu əməlləri. Deyir, bu müsəlman olan şəxs deyir ki, mən onun cavabında dedim ki, bu adam şərab içirdi, bu adam it oynadırdı, itinənməz, it saxlayırdı, bu adam, məsələn, meymun saxlayırdı, bu adam, məsələn, əyyaşlıqla məşğul idi, kef məclisləri təşkil edirdi, pis, yəni bu mənada pis adam idi. Deyir, bu qərbli olan şəxs mənə baxdı, dedi ki, sən ki, bura qədər bu pisliklər deyə sayırsan bu sifətləri, mən hələ bunların heç birində bir pislik olan bir şey görməmişəm, pis bir sifət görməmişəm. Axı, it saxlamaqdır, meymun oynatmaqdır, məsələn, əyyaşlıq edib şərab içməkdir, bunların harası pisdir ki? Yəni, söz nəyə gətirirəm? Bu qərb, yəni ki, bu qərbli insan yaşadığı ideologiya bunun içərisində daxili dünyası ki var, o prizmadan yəni Yezidə baxır. Yəni, bəzi insanlar ki, indi çox Kərbəla məsələsində, çox adi bir məsələ kimi baxırlar, onlar da mən o insanları qınamıram təbii. Onlar da özlərinin daxili dünyasını bir uzə verirlər. Yəni, daxili dünyasını bir uzə verən və daxili dünyası prizmasından baxırlar. Yəni ki, o cür mühitdə böyüyüblər, o cür mühitdə formalaşıblar. Yəni, onların dünya görüşü. Niyə məhz İmam Hüseyin əleyhissalamın yası, yəni nəyə görə məhz İmam Hüseyin əleyhissalamın əzadarlığı bugünə kimi qorunur, saxlanır? Yəni, çox yəni, bu haqda faktlar ortaya qoymaq olar. Onlardan biri də budur ki, İmam Hüseyin əleyhissalam məhz İslam dəyərləri uğrunda yəni şəhid oldu. Məhz din uğrunda şəhid oldu. Yəni, onun şəhidliyi, yəni, gəlin baxaq İslam tarixinə nəzər salaq. Məhz, yəni ki, İslamın aradan getdiyi bir dövrdə İmam Hüseyin əleyhissalam kimi ikinci bir şəxs var idi mi o dövrdə çıxa və canını İslama fəda eləyə? O dövrdə siz təxminən İslam dini elə bil ki, bir xəstiyə bənziyirdi. Can verməkdə olan bir xəstiyə bənziyirdi ki, ona bir qan vermək lazım idi. Ki, İmam Hüseyin əleyhissalam öz qanını verdi həmin islah xəstə İslam dinini bir daha canlandırdı. Və İmam Hüseyin əleyhissalamın qiyamınla İslam dini qırmızı rəngə boyandı. İslam dini inqilabi bir ruhiyə gəldi İslam dininə. Və ondan sonra nə qədər qiyamlar baş verdi tarixdə? Bir çox qiyamlar baş verdi ki, hamısı özünün ilhamını və özünün ruhunu İmam Hüseyin əleyhissalamın qiyamından alırdılar. Və İmam Hüseyin əleyhissalamın qiyamının yaşadılmasının səbəblərindən biri də budur ki, İmam Hüseyin əleyhissalamın qiyamı din uğrunda, yəni İslam uğrunda baş vermiş ən yüksək qiyam idi və ən faciəvi formada baş vermiş bir inqilab idi və İmam Hüseyin əleyhissalam qanınla qələbə çaldı, yəni. Biz bilirik ki, İmam Hüseyin əleyhissalamın qanı səbəb oldu ki, sonda Yezid və onun hakimiyyəti aradan getdi.
Yəni İmam Hüseyn əleyhissəlam baxmayaraq fiziki baxımdan, yəni ki aradan getdi və dünyasını dəyişdi, şəhid oldu. Ancaq ruhi baxımdan və mənəvi baxımdan avantaj qazandı bunlar. Üstünlük qazandılar. Bəni Üməyyənin iç üzü açıldı insanların arasında. Çox insanlara Yezid və onun tərəfdarları İmam Hüseyn əleyhissəlam və onun 72 nəfərlik dəstəsini xaricilər kimi, xəvaric kimi qələmə verirdilər. Ancaq məsələnin həqiqəti ortaya çıxanda gördülər ki, xeyr, hansı xəvaricdən söhbət eləmək olar ki, Peyğəmbərin evladını bunlar qətlə yetiriblər. Hətta Yezid ordusunun içərisində bəzi nankor insanlar, bəzi nanəcib insanlar vardı ki, döyüşə gəlmişdi İmam Hüseyn əleyhissalamın əleyhinə, ancaq bilmirdilər kimlə döyüşə gəliblər. İmam Hüseyn əleyhissalamın Peyğəmbər evladı olduğunu bilmirdilər. Onlar elə bilirdilər ki, yəni səhv və yanlış təbliğatın nəticəsində, onlar elə bilirdilər ki, xəvariz xaricilərlə döyüşə gəliblər. Və İmam Hüseyn əleyhissalamın qanı ilə, yəni ki, Yezidin hakimiyyətini qanı ilə devirdi İmam Hüseyn əleyhissalam. Və bu günə kimi də yaşatmaqda məqsəd budur ki, İmam Hüseyn əleyhissalamın qiyamı, İmam Hüseyn əleyhissalamın əzadarlığı həmişə sağ, həmişə diri qalmalıdır ki, Yezid və Yezid sifət insanlar həmişə nədir İmam Hüseyn əleyhissalamın qiyamının qarşısında aciz hiss eləsinlər özlərini. Bax, belə götürək. O insanlar ki, bu günə kimi Bu məsələnin tarixini oxumalarına baxmayaraq, bu məsələni dərindən öyrənmələrinə bax, yenə də İmam Hüseyn əleyhissalamın bu qiyamını çox adi tarixi bir məsələ kimi qeyd edirlərsə, yəni ona çox adi və cüzi bir tarixi bir qiyam kimi baxırlarsa, siz təsəvvür edin. Bugün əgər İmam Hüseyn əleyhissalamın əzadarlığı, əgər aşura mərasimləri qeyd olunmasaydı, bu 10 günü müsəlmanlar diri saxlamasaydılar, siz təsəvvür edin ki, Bəzilərinin qəbrini təvaf elətdirdikləri kimi, bəzilərinin qəbrini ziyarət elətdirdikləri kimi, bugün Yezidin qəbrini də nədir? Müsəlmanları aparıb təvaf elətdirib ziyarət elətdirərdilər. Təsəvvür edin, o qədər qan içənlərin bugünlər qəbri səhv təbliğatın və səhv yəni ki, düşüncənin əsasında bugünləri bəzilərinin yəni ki, qibləgahına çevrilib belə deyək. Yəni, əgər Yezid insanlara hər il tanıtdırılmasa, Yezid sifət insanlar tanıtdırılmasa, Yezid yolu tanıtdırılmasa, nə insanlar həqiqətin yolunu tapa bilərlər, nə də ki, Yezidin həqiqətini tanıya bilərlər. Çünki, çox təəssüflər olsun, üstündən 1400 il keçməsinə baxmayaraq, biz görürük, yenə də Yezidin vəkilləri iş başındadır, Yezidin müdafiəçiləri iş başındadırlar. Və ağlamaq məsələsində də gəldikdə deyirlər ki, məsələn, İmam Hüseyn əleyhissalama nəyə görə sinə vururuq, nəyə görə saxlayırıq, bu məsələni iki nöqtədən izah eləmək olar. Mən son olaraq sözümü bununla da bir yekunlaşdırmaq istəyirəm ki, yəni bu məsələləri də bir qədər diqqət edək, bunu aydınlaş gətirək. İmam Hüseyn əleyhissalam bir şəhid olaraq, təbii ki, bizim ona ağlamağımıza, ona sinə vurmağımıza heç bir ehtiyacı yoxdur. Onun məqamını, Allah Taala onun məqamını ən yüksək formada verib. Ən ali şəhidlərin dərəcəsində Seyyid-i Şühəda, yəni şəhidlərin ağası hesab olunur İmam Hüseyn əleyhissalam. Yəni bunun nə ehtiyacı var kimsə buna sinə vursun, kimsə ağlasın. Məsələnin bu tərəfi bəli, məlumdur və düzgün məsələdir. Ancaq məsələnin gəl bu fərdi məsələnin fərdi tərəfidir. Ancaq məsələnin ictimai tərəfi budur ki, biz həmişə İmam Hüseyn əleyhissalamın yəni matəm mərasimlərini diri saxlamalıyıq ki, İctimaiyyət diri saxla, diri qalsın. İctimaiyyətdə nədir? Zülmlə mübarizə ruhu diri qalsın. Yəni, əvvələn biz İmam Hüseyn əleyhissalama ağlayanda, sinə vuranda düzdür bir hissədə İmam Hüseyn əleyhissalamın məzlumiyyətinə, yəni fərdi baxımdan baxsa bu məsələyə, yəni o hadisənin çox soyqırım olduğuna, orada yəni kiçik uşaqların qətlə yetirildiyinə, qadın uşaqların əsir olduğuna, yəni orada olan susuzluq məşəqqətinə, cavanların qətlə yetirilməsinə diqqət salanda, o səhnənin özü bəli bir tərəfdən ağlamalı və sinə vurmalı bir səhnədir. Yəni insan olan şəxs. Allah Taala insana bəli sevinç hissini veribsə, onunla yanaşı eyni zamanda qəm və kədər hissini də verib. Əgər Allah Taala insana qəm və kədərlənmə hissini veribsə də, deməli bundan istifadə eləmək lazımdır. Əgər lazımsız bir hiss olsaydı qəmlənmə və kədərlənmə hissi, Allah Taala heç vaxt insana o hissiyatı verməzdi. Bir tərəfdən baxanda bəli səhnənin özü çox qəmləndirici bir məsələdir. Ancaq bu fərdi baxışdır. Ancaq ictimai yönümünə bu məsələyə baxanda, ictimaiyyətdə həmişə o zülmlə mübarizə, zalimə qarşı mübarizə ruhunu diri saxlamaqdan ötürü. Və
müsəlmanların, yəni hansı səviyyə endilər bu müsəlmanlar ki, öz imamını, yəni Peyğəmbərin evladını belə qətlə yetirdilər. Yəni, belə götürəndə müsəlmanlar həqiqətən öz günlərinə ağlayırlar. Yəni, müsəlmanlar öz vəziyyətlərinə ağlamalıdırlar ki, biz nə səviyyə indik, nə yəni ki, duruma düşdük ki, sonda Peyğəmbərin nəvəsini belə qətlə yetirdik. Bəli, Həzrəti Hüseyin əleyhissalam öz missiyasını yerinə yetirdi. Necə ki, Qur'an-ı Kerim Tövbə surəsinin 12-ci ayəsində buyurur ki, فَقَاتِلُوا اَئِمَّتَ الْكُفْرِ اِنَّهُمْ لَا اَيْمَانَ لَهُمْ Küfr rəhbərləri ilə döyüş aparın, yəni kafir rəhbərlərlə döyüş aparın, onlara qarşı müharibə eləyin, döyüşün onlara qarşı ki, onlarla heç bir əhd-i peymanın dəyəri yoxdur. Ki, İmam Hüseyin əleyhissalam boynuna qoyulan böyük bir tarixi missiyanı yerinə yetirdi. Və mən bundan artıq sizin vaxtınızı tutmaq istəmirəm. İnşallah Allah-u Teala hər birinizin, hər birimizin əzadarlıqlarımızı İmam Hüseyin əleyhissalamın qapısında, Allahın qapısında, Allahın dərgahında inşallah qəbul eləsin Allah və hər birimizin tökdüyümüz gözyaşlarımızı inşallah bu ayda, bu günlərdə qəbul eləsin. Bir daha hər birinizin başınız sağ olsun, hər birinizin inşallah əzadarlığınızı qəbul olsun. Və salamu aleykum və rəhmətullahi və bərakatuhu.